İsmayıllı rayonunun Basqal qəsəbəsində 432 şagirdli yeni məktəb tikilir. 1987-ci ildə tikilən köhnə məktəb binası rayonda müxtəlif vaxtlarda baş verən zəlzələlər nəticəsində qəzalı vəziyyətə düşüb. Ötən il isə ölkə başçısının göstərişinə əsasən Prezidentin Ehtiyat Fondundan Təhsil Nazirliyinə qəsəbədə yeni məktəbin tikintisi üçün 1 milyon manat vəsait ayrılıb və işlərə başlanılıb. Burada müasir informasiya texnologiyaları ilə təmin olunan sinif otaqları ilə yanaşı laboratoriyalar, kitabxana, idman və konferans zalları, həkim və mühafizə otaqları, yeməkxana inşa edilir. İnşası ötən ilin dekabr ayında başlanan məktəb binasında artıq tamamlanma işləri gedir və məktəbin həyətində içməli su və yanğına qarşı su anbarları da tikilib, transformator yarımstansiyasının tikintisinə başlanılıb. Binanın müasir standartlara cavab verən qazanxana sistemi ilə təchiz olunması nəzərdə tutulur. Yeni təhsil ocağının tikilməsi sakinlərin də sevincinə səbəb olub. Əvvəlki məktəbdə sözsüz ki, yəni müasir metodlara, tələblərə cavab vermirdi. Soyuq olurdu, aydın məsələdir, sinif otaqları, yəni o müasir avadanlıqlar təchiz olunmamışdı. Hal-hazırda istifadəyə verilən məktəbdə isə bütün bunları nəzərə alınıb və inanırıq ki, həmin məktəb tam şəkildə müasir tələblərə cavab verəcək və sözsüz ki, bu da təhsilin daha da keyfiyyətli olmasına gətirib çıxaracaq. Müasir üslubda tikildiyi kimi eyni zamanda onun təchizatı müasir olacaq və biz hər bir otaqda yəqin ki, internetlə, kompüterlə təmin olunacağıq və dediyimiz kimi internet elədir ki, bəs dünyaya çıxışdı. Var buzda bir var bir otaqda ola, ancaq kompüter otağında bir var. Hər otaqlarda biz ondan istifadə edə bilər. Bütün dərslərimizin hamısından elektron variantda keçək. Bu əlbəttə ki, şagirdlərimizin hamısının daha yüksək təhsil almasına və vətənimiz üçün daha layiqli, ixtisaslı kadrlar verməyimizə şərait yaradacaq.